Mənim də arzum var. Buyurun. Bir dənə arzum var. Bütün rəqqasələri yığ bura. Hamı bir-bir oynasın da. Sən əlacın niyə bunu heç kim eləmir? Hamısı gülləliyərsən. Yox, güllələmərəm. Prost istəyirəm ki, hamı yarışsın da. Bu müğənnilər, məsəl üçün, yarışırlar. Kimi yarışa çağırırsan? Hamını. Elanə, birinci. Hamını. A, birinin adını çək də. Niyə adlarını çəkim, sevinsinlər ki, hər gün bulanatdan yaxşı. Çəkdi. Kimin adı? Hamısını. Renka ilə sən yarışdırın. Nə qədər... Ay, iş. Nə oldu ya, kimi deyir elə iyik? Yox, hələ sən necə? Hamısı gəlsin, hamısı gəlsin. Mənim 10 dənə qurulu rəqsim var. Renkan bəyənmirsən, bir şey rəqqas kimi. Bir siz necə? Bir adamla ki, dostluq eləyirsən, dinənə, sonra onunla sən dostluq iplərin qırılır, sonra çıxıb efirdə yekə-yekə deyir ki, mən Aygünü tanımıramsa, mənim o adam haqqında deyə biləcək sözüm yoxdur. Çünki adam gözündən damla-damla qabağımda süzülən göz yaşlarını unutdu. Bir insan keçmişini unudursa, onu heç vaxt gələcək olmayacaq. Ona görə ki, bir manat pulu yox idi, acından ölürdü. Yox, niyə demirəm? Bugün çıxıb efirdə deyir ki, mən Aygünü tanımıram. Tanımır məni. Sən də demək. Çox gözəl tanıyır. Xeyr, mən belə deyirəm. Gəlsin bütün rəqqasələr yarışır.